Bakı şəhərində mərkəz hissədə Heydər Əliyev parkına piyada 5 dəqiqəlik məsafədə 3 otaqlı gözəl bir mənzil daxili kreditlə satılır. Faizsiz daxili kreditlə. Yeni təmir olunub, təmirdən sonra yaşayış olmayıb. 8 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. 81 kvadratdır. Granit olan yerlər hamısı isti döşəmədir. 60.000 manat ilkin ödəniş, aylıq ödəniş 1708 manat ödəmə şərti ilə satılır bu mənzilimiz. Heç bir faiz gəlmir. Daxili faizsiz kreditdir, 4-cü mərtəbədir. Qeyd etdiyim kimi Heydər Əliyev parkına piyada 5 dəqiqəlik məsafədə yerləşir mənzilimiz. Bina yeni tikili binadır, tam yaşayışdır. Əlaqə saxlayıb gəlib baxa bilərsiniz. Orta mərtəbədir, orta blokdur. Sağ olun.